Lazım gələndə seçki bataqlığı yaradılır bu partiyalar vasitəsilə. Lazım gələndə bu partiyaların parlamentdə təmsil olunması ilə güya real müxalifətin də parlamentdə təmsil olunması ideyası yaradılır və s. və s. Yəni Azərbaycanda çox partiyalığın təcrübəsində də olduqca acınacaqlı vəziyyət var. Mən elə gəlir ki, Azərbaycanda 6-7 partiya olması kifayətdir. Dəyərli izləyicilər, Kanal 10-un efirindən sizləri salamlayıram. Efirdə mən Şam Emin sizinləyəm. Qonağımız Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğludur. Sərdar bəy, xoş gördük sizi. Xoş gördük. Sərdar bəy, yəqin ki, məlumatınız var. Siyasi partiyalar haqqında qanun layihəsi gündəmdədir. Mətbuatda açıqlanan məlumata görə sentyabrın 28-nə Milli Məclisdə qanun layihəsi ilə bağlı ilk ictimai dinləmə müəyyən edilib. Sizcə yeni qanun layihəsinə ehtiyac var idi siyasi partiyalar haqqında? Ümumiyyətlə, hüquqi fəlsəfəyə görə qanunlar da paltar kimidir. Nə qədər köhnəlirsə bir o qədər əyinə yaxşı oturur. Yəni, qanunlar nə qədər uzun müddət işləyirsə bir o qədər həqiqi, real qanunu güc alır. İkincisi, hüquqda belə bir məşhur fikir var. Pis işləyən pis qanunlar, işləməyən yaxşı qanunlardan yaxşıdır. Bugün bizim üçün problem hansısa qanunun qeyri-təkmil olması, beynəlxalq hüquqa uyğun olmaması, beynəlxalq təcrübəyə uyğun olmaması və ya da Azərbaycandakı ictimai-siyasi münasibətlərə uyğun olmaması deyil. Bizim ən böyük problemimiz Azərbaycanda qanunların işləməməsidir. Buna görə də ən belə repressiv, ən aşağı keyfiyyətli bir qanun olsa belə, o qanun işləyəcəksə, cəmiyyətə hansısa xeyirlər gətirə biləcək. Amma dünyanın ən ideal qanunları olsa, amma o qanunlar işləmişsə, o yəni formal olaraq mövcud, ona heç bir əhəmiyyəti yoxdur. Azərbaycanda əslində baxsan bizim problemimiz qanunların işləməməsindən doğur. Qanunların təkmilliyi ilə bağlı ciddi bir problem yoxdur. Və ümumiyyətlə Azərbaycanda qanunçuluqda çox qüsurlu bir təcrübə var. Həddən artıq tez-tez qanunlar dəyişdirilir. Bəzi qanunlarda bir-birinə ziddiyyətli məqamlar var, qanunlarda boşluqlar var. Qanunlar ictimai-siyasi münasibətləri gerçək şəkildə özündə ifadə etmir. Bu bütünlükdə bu siyasi partiyalar haqqında qanun bundan neçə dəfə dəyişdirmə cəhdi ilə də bağlıdır. O ki qaldı konkret bu yeni müzakirəyə çıxarılacaq siyasi partiyalar haqqında qanun. Birisi demokratiyanın iki çox ciddi bir problem var. Ondan biri demokratiyadan da sui-istifadədir. Bugün Azərbaycanda 64 partiya var. Çox partiyalı sistem çoxlu partiya demək deyil. Azərbaycanda çox partiyalı sistemi yoxdur, yalnız çoxlu partiyalar var. Və bu çoxlu partiyalar isə gerçək, real, faktik olaraq mövcud olan siyasi partiyalar deyil. Hər hansı partiyanın 3 nəfər üzvü ola bilər, amma onlar ölkənin taleyində müstəsnə rol oynaya bilər. Necə ki, vaxtı ilə müsavat 3 nəfərindən yaradıldı, sonradan Azərbaycan Demokratik Cumhuriyyətinin yaradılmasında öz fəaliyyətini pik nöqtəsindən çıxardı. Necə ki, komünistlər birinci qurultayda 9 nəfərlə təmsil oldular, sonradan dünyanın xəritəsini dəyişdilər. Yəni, burada sayın elə bir əhəmiyyəti yoxdur. Əsas odur ki, siyasi fəaliyyət olsun. Bu 60-dan artıq rəsmi şəkildə ən azından partiya qeydiyyatına keçib. Bu partiyalardan yalnız 5-6-sı ölkədə gedən ictimai-siyasi münasibətlərlə bağlı öz mövqələrini ortalığa qoyurlar. Hakimiyyətin apardığı siyasətə bu və başqa da öz mövqələrini ifadə edirlər. Eləcə də beynəlxalq aləmdə gedən siyasətlə bağlı Azərbaycan ictimaiyyətin müəyyən kəsiminin münasibətlərini ifadə edirlər. Yerdə qalan partiyalar yalnız seçkidən seçkiyə və yaxud da hər hansı bir başqa ictimai-siyasi prosesdə müəyyən qrupların əlində konduktor bir alət kimi istifadə olunur və o lazım gələndə seçki bataqlığı yaradılır bu partiyalar vasitəsilə. Lazım gələndə bu partiyaların parlamentdə təmsil olunması ilə güya real müxalifətin də parlamentdə təmsil olunması ideyası yaradılır və s. və s. Yəni Azərbaycanda çox partiyalığın təcrübəsində də olduqca acınacaqlı vəziyyət var. Mən elə gəlir ki, Azərbaycanda 6-7 partiya olması kifayətdir. Bilirsiniz, partiyalar bir liderlərə görə formalaşır, bir ideologiyalara görə formalaşır, bir də konkret maraqlara görə. Azərbaycanda 64 siyasi liderin olması gülüşdür. Deməli, Azərbaycandakı siyasi partiyalar lider partiyaları deyil. İkincisi, ideologiya götürsə, hər bir cəmiyyətdə 3 maksimum bəzi cəmiyyətlərdə, məsələn, Hindistan, məsələn, 4 ideologiya hakimdir. Azərbaycanda
bir dinçilik ideolojisi var, bir milletçilik ideolojisi, bir de liberal ideoloji var. Laf bu ideolojilerinde belə de sintezini götürsək, 3 əsas ideyadan 6 tane de əlavə ideya meydana çıxa bilər. Məsələn, milletçi demokratik, dinçi demokratik və ya da milletçi dinçi və ya da bu cürə yani çarpaz sintetik ideolojiler yaratmaq olar. Bu da olsunla 6-8 tane partiyanın yaratılmaz. Ama 64 tane partiya hansı ideoloji əsasında yaranır, hansı liderlerin ətrafında yaranır və ya da hansı qrupların maraqlarını ifadə edir. O baxımdan Azərbaycanda partiyalar ölkənin siyasi həyatında heç bir əhmiyyətə kəsb eləmirlər, ciddi təsir edə bilmirlər. Nə ictimai, bizim yeganə mövcudluğumuz müəyyən mənada ictimaiyyəti məlumatlandırmaq, ictimaiyyətə düşdüyü vəziyyəti izah eləmək, o vəziyyətdən çıxış yollarını göstərmək. Buna görə də mənə elə gəlir ki, əgər Azərbaycanda biz çox partiyalı siyasi sistem yaradırıqsa, birinci növbədə bu konstitusiyada öz əksini tapmalıdır. Bizdən başqa digər çox partiyalı siyasi sistemi olan dövlətlərin hamısının konstitusiyasında dövlətin çox partiyalı siyasi sistemə əsaslanması ilə bağlı ayrıca maddə var. Azərbaycan bəlkə də dünyada yeganə ölkədir ki, burada konstitusiyada siyasi partiya ifadəsi yoxdur. Biz siyasi partiyalar, ictimai təşkilatlar haqqındakı qanun əsasında deməli təşkilatlanırıq və ona görə də elə bizim siyasi partiyalar da ictimai təşkilatlar qədər ölkədə əhəmiyyətə malikdir. Ona görə də qanunun dəyişməmişdir, o konstitusiyada çox partiyalı siyasi sistem fiks olmalıdır. Eləcə də siyasi partiyalar haqqında ayrıca konstitusiyada maddə olmalıdır. Bilirsiniz, qanunla konstitusiyon normaların həyata keçirilməsinə reqlementasiya. Bu gün sual olur. Azərbaycandakı siyasi partiyalar haqqında qanun, Azərbaycan konstitusiyasının hansı maddəsini həyata keçirilməsi üçün qəbul edilir? Belə bir maddə yoxdur axı konstitusiyada. Azərbaycan konstitusiyasında siyasi partiya ifadəsi yoxdur. Onda siyasi partiyalar haqqında qanun, antikonstitusiyon bir qanun olur. Yəni bizdə o qədər ciddi problemlər var, o qədər ciddi qanun boşluqları var, o qədər qanunçuluq təcrübəsinə zidd qanunvericilik təşəbbüsləri var ki, yəni bu problem bir deyil, beş deyil, on deyil. Ona görə də mən yeni qanundan da ciddi bir ölkədə, ölkədəki siyasi vəziyyətin dəyişilməsində hansısa bir rol oynayacağını görmürəm. Digər tərəfdən bilirsiniz, biz Avropa Şurası üzvüyük. Avropa Şurası əsas vəzifəsi bu şuranın üzvlərinin qanunvericiliklərini Avropa standartına uyğunlaşdırmaqdır. Bunun üçün də bilirsiniz, müəyyən komissiya var. Gərək qanun layihələri həmin komissiyaya gedə və həmin komissiyada rəy verə. Azərbaycanda indiyə qədər qəbul edilmiş qanunlar həmin komissiya tərəfindən müsbət rəy alınıb, amma həyata keçirilib. O cümlədən siyasi partiyalar haqqında qanun da yenə də Avropa Şurası müvafiq o komissiyası tərəfindən qiymətləndirməyəcək və yenə də ona baxmayaraq həyata keçirilib. Bu baxımdan mən məsələnin bir nəzəri, bir də tərcübü problemləri olduğunu qəbul edirəm. Nəzəri problemlər dediyim kimi, konstitusiyada siyasi partiyaların rolu təsbit olunmur, çox partiyalı siyasi sistem təsbit olunmur, müxalifət haqqında qanun mövcud deyil, eləcə də siyasi partiyalar haqqında qanunda çoxlu boşluqlar var, çoxlu, məsələn, seçki haqqında qanuna zidd, seçki məcəlləsi haqqında qanuna ziddiyyət təşkil edən məqamlar var, dövlət və cəmiyyətin həyatında iştirak hüququna zidd olan məqamlar və s. və s. Məsələn, tutaq ki, indi qanunda müəyyən şərtlər qəbul edilsə, biz baxacaq ki, bu şərtlərin bir çox konstitusiya ziddir. Yəni, bu qanunların konstitusiya ziddi olması deyəcək. Praktikada isə ümumiyyətlə qanunlar işləmir. Məsələn, bu indiki mövcud olan qanunda elə bir ciddi bizim siyasi fəaliyyətimizə mane olan heç bir müddəa yoxdur. Dövlət partiya münasibətləri çox düzgün tənzimlənib orada. Cəmiyyət partiya münasibətləri çox düzgün tənzimlənib. Partiyaların dövlətin və cəmiyyətin iştirakında, həyatında iştirakı çox düzgün tənzimlənib. Yəni burada qanunda elə bir ciddi problem yoxdur ki, biz deyək ki, bax bu qanun dəyişilməsi nə bir zərurət olur. Amma bütün bunlara baxmayaraq indi proses gedir. İndi hara qədər gedəcəksə gələcək göstərəcək. Sədər bəy, açıqlanan məlumata görə dövlət qeydiyyatına alınmış 39 partiya bu qanun layihəsinin hazırlanması məqsədi ilə öz təkliflərini Milli Məclisə təqdim edib. Siz bir partiya sədri olaraq öz təkliflərinizi təqdim etmişsiniz Milli Məclisə? Əlbəttə, biz də öz təkliflərimizi təqdim eləmişik. Haradasa bir 20-30-a yaxın təklif vermiş ki, hansı nəzərdə tutur ki, bu qanunda müəyyən bir boşluq var və yaxud da müəyyən bu, dediyim kimi, demokratiyanın sui-istifadə hallarını aradan qaldıracaq və s. və s. Maraqlıdır. Hakimiyyətə bu siyasi partiyalar haqqında qanunu dəyişmək nəyə lazımdır? İndi bunu hakimiyyətə soruşmaq lazımdır. Mənə də gəlir ki,
hakimiyyət orada elə bir müddəalar salmaq istəyir ki, bu partiyalar hakimiyyətin siyasi maraqlarına uyğun fəaliyyət göstərsin. Onu da deyim, yəqin ki, məlumatınız var. Hər bir partiyanın 10 min nəfər üzvü olmalıdır ki, o fəaliyyətini davam etdirsin. Qanun qəbul olunandan 3 ay sonra, əgər 10 min nəfər üzvü olmayacaqsa, onların artıq fəaliyyətinin dayandırılacağı deyil. Bu qətiyyən düzgündür. Söhbət Ədliyyə Nazirliyində qeydiyyatdan keçir. Heç kəs siyasi fəaliyyətindən bağlı məhdudiyyət qoyulmur. Azərbaycan Konstitusiyasının 72-ci maddəsinə görə. Konstitusiyada nəzərdə tutan vətəndaş hüquqlarını hər hansı bir ad altında məhdudlaşdırma olmaz və Azərbaycan Konstitusiyası birbaşa hüquqi qüvvəyə malikdir. Bu nə deməkdir? Bu deməkdir ki, əgər qanunda vətəndaşlara siyasi fəaliyyət hüququ verilibsə, dövlətin və cəmiyyətin haqqında iştirak hüququ verilibsə, kimisə siyasi fəaliyyətdən kənara saxlaşdıra bilməsə hər hansı bir şərtlə. Söhbət Ədliyyə Nazirliyi tərəfindən qeydiyyatdan keçir. Burada da bəyən bir normalar olmalıdır. Çünki bu elə hər bir Azərbaycan vətəndaşı gəlib, mən tutar ki, rəsmi partiya kimi fəaliyyət göstərir. Bu siyasi fəaliyyət başqa şeydir. Rəsmi partiya kimi fəaliyyət, çünki niyə? Dövlət qeydiyyatdan keçilmiş partiyalar avtomatik olaraq hakimiyyətdən tərəf müqabil olur. Eləcə də dövlət orqanlarından tərəf müqabil olur. Bu baxımdan bu tənzimlənməlidir, çünki dövlət orqanları da müəyyən məhdudiyyətləri və fəaliyyətində sahibdə. Məsələn, buna uyğun nəzəri olaraq qeydiyyatdan keçməkdə də müəyyən senzlər olmalıdır. Bilirsiniz, demokratiyanın elə ən vacib şərtlərindən biri demokratik senzlər deyilən anlayışlardır, yəni demokratik məhdudiyyətlər. Mütləq bu məhdudiyyətlər olmalıdır, amma bu ümumiyyətlə ölkədəki siyasi fəaliyyətə və partiya quruculuğuna aidiyyatı olmamalıdır. Yəni, qanunda belə bir şey nəzərdə tutulmamalıdır ki, məsələn, 12 min nəfər üzvü olmayan hər hansı bir qrup siyasi fəaliyyət göstərə bilər. Bu tamamilə konstitusiya ziddir, beynəlxalq hüquqlara ziddir, konstitusiyanın birbaşa hüquqi qüvvəsinin pozulması deməkdir. Söhbət Ədliyyə Nazirliyindən qeydiyyatdan keçib və hakimiyyətlə alternativ bir qrup kimi çıxış edən qruplarla bağlı ola bilər ki, təbii ki, burada da sezlərin qoyulması vacibdir. Orada bir məqam da diqqəti çəkir açıqlanan məlumatda ki, hər hansı bir şəxs partiyalara 10 min manatdan çox iyanə edə bilməz. Burada bu partiyaların fəaliyyətini məhdudlaşdırmaq məqsədi var mı? Kimlərsə partiyalara dəstək olmasın? 1990-ın birinci ildən bu günə qədər biz demək olar ki, ciddi şəkildə vətəndaşlarda öz yaxınlarımız istəyirmanı kimsə partiyalara iyanə verməkdir. İyanələrin məhdudlaşması da qanuna ziddir. Azərbaycan demək, partiyalar qədər qanuna görə partiyalar tutaq ki, nə iqtisadi fəaliyyət göstərə bilərlər, nə parlamentdə olmayan partiyalar dövlət tərəfindən maliyyələşir. Bir dənə qalır iyanələr vasitəsilə maliyyələşmə. Burada bu senzin qoyulması o demək ki, dövlət partiyaların fəaliyyətinin iqtisadi sanksiyalar tətbiq edir. Çünki niyə? Məsələn, hakim partiyanın 3 milyon, 5 milyon büdcəsi var. Biz isə əgər 3 nəfər, 4 nəfər bizə yardım edir. Onlara da əgər sens qoyulursa, deməli biz istəsək də heç o 10 minlən, 20 minlən artıq partiya fondu yarada bilmərik. Bu da onu göstərir ki, bu özü də siyasi partiyaların fəaliyyətinin məhdudlaşdırılmasına yönəlmiş bir normaldır. Mənə elə gəlir ki, bunun iyanə verənlə iyanə verənə aid dövlətin bura müdaxilə etməsi ixtiyarı. Məsələn, mən istəyirəm bu partiyaya 1 milyon pul verəm. Sən öz pul mənim, sənə nə dəxli var, mane olursa, niyə mane olursa? Ancaq məhdudiyyət qoyulur, açıqlanan məlumat. Məhdudiyyət qoyulursa o deməkdir ki, partiyaları iqtisadi cəhətdən idarə edir. Sərdar bəy, bu arada ölkədə qiymətlərin artmasına da toxunmanızı istərdim. Bilirsiniz ki, bu il ərzində qiymətlər çox kəskin artıb. Məlum olduğu kimi çörəyin qiyməti bu il ərzində 2 dəfə qaldırılıb. Son günlər isə ətin qiyməti də daha da sürətlə artmaqdadır. Ümumiyyətlə, əksər ərzaqlar artmaqdadır qiymətləri. Hökumətin bu qiymət siyasətini necə baxırsınız? Bu cür qiymət siyasəti ilə biz hara gedirik? Əvvəl onu deyim ki, bazar iqtisadiyyatında hökumətin qiymət siyasəti həyata keçirmək ixtiyarı yoxdur. Çünki bazar iqtisadı adından da görünür ki, qiymətləri bazar müəyyən edir. Hökumət nəyə müdaxilə etməlidir? Bugün Azərbaycanda monopol olduğuna görə bazar iqtisadiyyatı klassik bazar iqtisadi prinsiplərinə tabi olmur. Yəni, faktiki olaraq planlı iqtisadiyyat kimi müəyyən bir neçə adam daxili bazarı təmin edir və onlar da istənilən qiyməti qoyurlar. Yəni, demək istəyirəm ki, Azərbaycanda qiymətlərin qalxmasının iki səbəbi var. Bir obyekti səbəbdir ki, dünyada qiymətlər qalxır ümumiyyətlə. Digər subyekti səbəbdir ki, Azərbaycanda monopolistlər, möhtəkirlər, hakimiyyətlə əlaqəsi olan işbazlar
fürsətdən istifadə edirlər. Bazar iqtisadiyyatı da aldığında qiymətləri istənilən şeydə qaldırırlar və vətəndaşların var yoxdan çıxmasına gətirib çıxarır. Belə halda mütləq dövlət bu qiymət şeyinə təsir etməlidir və müdaxilə etməlidir. Məsələn, qardaş, Türkiyədə dəfələrlə Türkiyə hökuməti qiymətlərin yendirilməsi ilə bağlı qərar qəbul edib və qiyməti süni sürətdə qaldıran adamlar haqqında ən ağır cəzalar verir. Çünki Azərbaycan dövləti yaxşı bilir ki, məsələn, kömürlükdən bu mal hansı qiymətə gəlir və bir də biz baxırıq ki, məsələn, 5 manat kömürlükdən qiymətdir, 5 manata qiymət kimi dəyərləndirilmiş bir məhsul bazada 25 manata satılır. Bu isə onu göstərir. Ya gərək bu 25 manata uyğun kömürlüyə dövlətə vergi verər, ya da ki, tutaq ki, bunun bu cürə qeyri-adilədə qiymət qoymaq ixtiyarı yoxdur. Ucuzlaşmanın əsas deməli, yollarından biri daha çox alternativ tərəflərin bazara mal gətirməsidir. Monopoliya bu alternativliyi aradan götürür. Yalnız 2-3 nəfər ölkəyə tutar ki, müəyyən bir mal gətirir. O adamlar da istənilən deməli qiymətdir. Üçüncü bir səbəb isə ölkədə demək olar ki, dövlət məmurlarının böyük əksəriyyətini bu mal gətirən insanların üzərində müəyyən bir açıq deyim ki, hakimiyyətə malik olmasıdır ki, müxtəlif instansiyadan rüşvətlər alırlar, müxtəlif adlar altında qanunu, qeyri-qanunu, faizlər götürürlər. Bu bütün bu alınan rüşvətlər isə gəlib həmin deməli malın qiymətinin üzərinə gəlir. Yəni heç bir iş adamı məsələn rüşvət verəndən sonra həmin rüşvəti satır, öz gəlirindən çıxmır. Dərhal həmin rüşvəti əlavə edir malın üstünə və yaxud da məsələn bu gün kömürlük xidmətində faizlər qaldırılırsa, dərhal həmin malın üzərinə gəlir. Cərimə qaldırılırsa, malın üzərinə gəlir. Qiymətlərin qalxmasının bir səbəbi də burdan meydana gəlir. Üçüncü, dördüncü bir səbəb isə demək olar ki, da ölkədə bu pərəkəndə satış həyata keçirilən marketlər şəbəkəsi ki var. Bu marketlər şəbəkəsi qeyri-adi dərəcədə satış üzərində qiymətlər müəyyənləşdirirlər ki, bu qiymətlərdə yenidən həmin malın qiymətinin üzərinə gəlir. Beləliklə, dövlət sərhədindən daxil olanla bazara vətəndaşın əlinə gələnə qədər həmin məhsulun üzərində kimlər ki, nə qədər o məhsuldan xeyir götürürlər dırnaq arası qeyri-qanuni yollarla, həmin bütün o əlavə xərclər hamısı gəlir o məhsul üzərində qiymət kimi ifadə olunur. Ona görə də Azərbaycanda qiymətlər durmadan artır, çünki korrupsiya artır, çünki monopoliya güclənir, çünki bazarda tutaq ki, tənzimləmə düzgün deyil, marketlər özləri bildiyi faizləri müxtəlif adlar altında faizləri qoyurlar, o malların satılmasını, ona görə də vətəndaşlar var yoxdan çıxırlar. Hakimiyyət bu dediyiniz monopoliya, bu cür qeyri-qanuni addımlara hansı ki, alqı, satqı, bazar iqtisadiyyatının üzərində hökmranlıq edən adamlar var siz dediyiniz kimi. Bu adamlara niyə ciddi şəkildə siyasi iradə ortaya qoya bilmir? Çünki bazarda qiymətlərin qalxmasına təsir edən amillərin hamısı bu və başqa şeylə hakimiyyətlə əlaqəlidir. Yəni, tutaq ki, marketlər şəbəkəsi hakimiyyətdəki nümayəndələrin əlindədir. Eləcə də digər qiymətlərin qaldırması və ya da qeyri-qanunu gəlir əldə etmək. Hakimiyyətdə təmsil olunanlar bunu əldə edir. Adi vətəndaş deyilmir. Ona görə onlar özlərinin fəaliyyəti nəticəsində qalxan qiymətlərə təsir edə bilmirlər. Bu cür hakimiyyətlə biz hara gedəcək? Dediyiniz kimi sosial gərginlikdir, qiymətlər kəskin artıbdır, insanlar var yoxdan çıxır. Yəni bir xalq olaraq bir iradə ortaya qoyacağımız gün nə zamandır? Elmi şəkildə sübut olunub ki, ağır sosial iqtisadi siyasət vətəndaşların siyasi fəallığını gətirib çıxartmır. Düzdür, ixtişaşlar ola bilər, üsyanlar ola bilər, inqilablar ola bilər. Bu isə yaxşıya doğru bir şey demək deyil. Ona görə də vətəndaşlar birinci növbədə siyasi cəhətdən maariflənəcəksə, siyasi aktivlik yaranacaqsa, onda qiymətlərə təsir. Baxın, dünyada ən aktiv xalqlar, dünyada ən yaxşı yaşayan xalqlardır. Avropa ölkələrində mütəmadi yürüyüşlər keçirilir, mitinqlər keçirilir, hökumətin siyasətindən təsir etmək üçün aylarla küçələrdə cəmaat çadırlar qurur və s. Amma geridə qalmış heç bir demokratik, tutaq ki, nizami intizamı olmayan ölkələrdə nə qədər vəziyyət ağır olsun, vətəndaşların iki yolu qalır. Bir, ölkəni tərk eləmə, ikinci, yaranmış ağır vəziyyətə adaptasiya edib özünün həyat səviyyəsini aşağı salmaq. Çünki, deməli, bu qiymətlər qaldıqca vətəndaşlar özlərinin mədəni inkişafından qalırlar, fiziki sağlamlıqdan qalırlar, eləcə də dünya görüşlərinin artmasından qalırlar və s. Yəni, qiymətlərin qalxması vətəndaşların
bir insan kimi, sosyal varlık kimi degradasiyası hesabına kompensasiya olur. Bir kismi vətəndaş ölkəni tərk edir. Ona görə də güya ki, Azərbaycanda qiymətlər qalxır, buna görə də üsyan olacaq və s. Bunlar hamısı yanlış şeylərdir və sosiologiya elminin aşağıya çıxartdığı elmi həqiqətlərə cavab vermir. Səlva bəy, elə bu sosial gərginlik fonunda qazilərin intiharları yenə də gündəmdədir. Yəqin ki, diqqət edirsiniz, bu günlərdə Uzaq rayonundan olan qazi Nazir Həsənov da özünü yandırdı. Ona təyin olunan pensiyanın azalmasına görə. Yəni, bu cür hallar artdıqca bu sosial patlayışa gətirib çıxara bilər mi? Yoxsa... Əslində baxsan, intihar hallarının heç biri normal psixolojik bir hərəkət deyil. Elmi şəkildə sübut olunur ki, hər bir intihar faktının arxasında ağır ruhu pozğunluqdur. İndiki halda söhbət qazilərdən gedirsə, müharibə psixologiyasında olan bu vətəndaşlarımızdır və ona görə də bunlarda öz haqqlarını, bax deyim, ermənilərdən torpağımızı alıbdır, hansısa bir məmurdan təqaüdün ola bilmir. Bu necə inandırıcıdır? Yox. Hökumətə qarşı idi. O qeyri-qanuni fəaliyyət göstərən məmurlara qarşı mübarizə aparmaq arxasında gedir özünü öldürür. Bəyim özünü öldürəndə bunun təqaüdü düzələcək, bunun hansısa bir pozulmuş hüququ bərpa olunacaq. O intiharın arxasında həmin adamın dərin psixoloji problemləri olduğunu göstərir. Biz bundan bağlı dəfələrlə demişdik, müharibə qutarandan sonra müharibədə iştirak edən adamlarla bağlı psixoloji yardım kampaniyaları həyata keçirilməlidir. O adamlara psixoloji yardım edilməlidir. Müharibə şəraiti insanda çox dərin, daxili travmatizmə əsas verir. Düzdür, bu demək deyil ki, müharibəyə gedən istənilən adam sonra gəlib intihara hazır olur, amma bəzi insanlar var ki, psixoloji cəhətdən əvvəlcədən qeyri-stabil bir vəziyyətlər olur. Müharibə həmin o vəziyyəti fəallaşdırır və adamlarda daxili travmatizmi deyilən bir şey yaranır. Yəni, kiçik bir qıcıq getdikcə böyüyür, axırda vətəndaşı elə bir vəziyyətə gətirir ki, vətəndaş ölməkdən başqa o vəziyyətdən çıxmağın yolunu görmür. Bu baxımdan, bu intiharlarla məmurların özbaşınalığı arasında bərabərlik şərhəsi qoymaq düzgün deyil. Sadəcə, məmurların özbaşınalığı o intihar edən vətəndaşlardakı daxili travmatizmi aktivləşdirməklə bağlıdır. Digər tərəfdən, Azərbaycan hökuməti intiharlara məcbur edən faktlar ki, var o dediyim ki, travmatizmi yaradan, onunla bağlı ağır cəza tədbirləri görmür. Məsələn, indiyə qədər neçə qazı özünü yandırıb, amma onların özünü yandırmağa gətirib çıxaran məmurların heç bir cəhə, halbuki qanunda özünü öldürməyə gətirib çıxmağa görə məsuliyyət var. Bəli. Yaxşı, sən bir dövlət məmurusan, bu adam öz haqlarını tələb edir, sən bunu qəbul eləmirsən, yardım eləmirsən, iş vermirsən, onu eləmirsən, bunu eləmirsən və bu sağlam olanda öz ailəsində bu cürə tutaq ki, yardım edə bilirdi. İndi müharibəyə gedib, ayağını itirib, qolunu itirib, hansısa psixoloji bir travma alıb, bu artıq normal adam kimi öz ailəsini dolandıra bilir. Bu necə yaşamalıdır? Dövlətin yolunda bu hərəkət elədiyinə görə dövlətin borcudur ki, o adamı mütləq təmin eləsin. Düzdür, şəhid ailələri, qazilər və müharibə iştirakçılarla bağlı. Dövlət çox nəhəng yardım kampaniyaları həyata keçirdi və çox ciddi işlər görüb. Mənzillərlə təmin edilməsidir, maşın verilməsidir, protezlərlə, xaricdə müalicə, istirahat və s. Amma ayrı-ayrı təkcə adamlar var ki, bunlar ya onlara qanunu yoluna, onlara edilən yardımlarla kifayətlənmirlər. Ya da hansısa bir axmaq öz vəzifəsini yerinə yetirməyən bir məmurla üz-üzə gəlirlər. Bu zaman problem meydana çıxır. Bu Azərbaycanda bütün qazilərin 1-2 faizini təşkil edir bu hüquqlar, o cürə şəhid alınan 1-2 faizi bu cürə laqeyd münasibətə məruz qalır. Ona görə biz bunu Azərbaycanda ümumi kütləvi hal almış bir vəziyyət kimi dəyərləndirsək, ədalətsizlik etmiş olarıq. Mən özüm də şəhid ailəsiyəm, ailəmdə iki şəhid var. Mən biləm ki, dövlət ən yüksək səviyyədə onun ailə üzvlərinə də, uşaqlarına da, özlərinə hər cür yardım edir. Təbii ki, məsələn, mənim də təbii deyil adamlar var ki, orada medal ala bilməyiblər, halbuki haqlıdırlar və yaxud da müharibədə aldıqları xəsarətə görə lazım olan dövlət tərəfindən qayğı ilə əhatə olunur. Bunlar normal bir şey, dövlətdir. Amma burada bu özünü öldürmək məsələsinin dediyim kimi bilavasitə bu dövlətin sosial siyasətindən birbaşa əlaqəsidir. Problem özünü öldürən adamın daxili psixoloji vəziyyətindən. Sərdar bəy, bir məsələyə də diqqət yetirməniz istərdim. Elə yeri gəlmişkən sentyabrın 7-sində bir qrup ana, hansı ki o anaların övladları, oğulları qeyri-döyüş şəraitində hərbi xidmətdə olarkən hələk olublar. Prezident administrasiyasının qarşısında etiraz aksiyası keçirdilər. Onlar tələb edirdilər ki, ya balalarımızı qaytarın, ya da şəhid statusu verin. Bu cür... Harada şəhid olurdu onlar?
Onların dediyinə görə şəhid statusu verilməsində də bir ayrı seçkilik var. Bəziləri ispat edirdi ki, oğlu kürəyindən vurulub dediklərinə görə. Yəni yox, elə kürəyindən vurulub qarşıdakı müharibədə ola bilsin ki, düşmən o adam arxasını düşmənə tərəf döndərib kürəyindən vurulub. Üzü düşmənə tərəf olanda qabaqdan vurulub. Bunun məsələyə nə aidiyyatı var? Söhbət bundan gedir. Əgər bir adam hərbidədirsə, o hərbidə həlak olubsa, hansı səbəbdən asılı olmasa onun şəhiddir aslında. Eyni döyüş şəraitində həlak olan adamlar da şəhiddir. İslam dininə görə. Amma dövlət şəhidlik haqqında gələ bir qanun qəbul edir. Və həmin qanunda göstərilir ki, məsələn, faciəli şəkildə ölənə şəhid verilir. Xəstəlikdən ölən. Xəstə də hətta hərbiyə gedib, hərbidə xəstələnib özü da şəhiddir. Şəhid nə deməkdir? Evindən niyyətlə çıxıb ki, getsin dövlətin, xalqın qorusun. Evdən çıxanda başqa daş kimi ölübsə, hətta hərbisə gedib çatmış, o adam şəhid. Əgər o adam öz könüllü fəaliyyəti yox, hansısa bir dövlətin, xalqın mənafeyin naminə fəaliyyətdə ölübsə, o artıq şəhiddir. Bunu, ya din bunu beləncə təsvir edir. Dövlətin isə şəhidlik statusunun verilməsi ilə bağlı qanun olmalıdır. O qanuna hamı baxmalıdır, baxmalıdır ki, o qanun ona şamil olunur ya yox. Məsələn, miniyə düşən bəzilərinə veriblər. Əsgərlikdə güllələnən bir təsadüfəndə, yəni xətadan ölən, güllə nəticəsində ölən adama şəhidlik veriblər. Və ya da avtoqəzədə ölənə şəhidlik veriblər. Amma tutaq ki, məsələn, başqa bir yerdə, belə deyək də, verilmir. Bu düzgün deyil ki. Yəni, qanunlar hamı üçün eynidir. Vətəndaşda qanun qarşısında bərabərdir. Çox sağ olun, Sərdar bəy. Təşəkkür edirəm. Siz də sağ olun. Mən də sizə təşəkkür edirəm.